2019-cu ilin yanvar ayının 1-də qaz sərfiyyatı ilə bağlı abunətlərin limiti yeniləcək. Bunu Oxu Nöqtəz açıqlamasında Azəriqaz İstehsalat Birliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi İbrahim Kərbəlayı bildirib. Qeyd edək ki, bu tarif şurasının 22 dekabr 2016-cı il 19 nömrəli qərarına əsasən tətbiq olunur. Qərar əsasən illik istehlak həcminin 1700 kubmetri 10 qəpik tariflə, yəni 170 manat 1700 kubmetrdən çox olan hissəsinin hər kubmetri isə 20 qəpik tarifi hesablanır.